Salam əziz dostlar, hər vaxtınız xeyir olsun, hər birinizi salamlayıram. Bu günləri inşallah arı bağımızda orta səviyyədə bir arıya çoxdandır baxış keçirməmişdik. Dedik bir baxış keçirdə görək arının vəziyyəti nə yerdədir, məhsuldarlıq var, zəifdir yoxsa güclüdür. Maşallah olsun, belə görürük ki, bu hələ orta səviyyədə bir arıdır. Bu cürlə dalaq örür, məhsuldarlıq çox güclüdür, Allah bərəkət versin. İnşallah bu illəri yaxşı may balı əldə edəcəyik biz. Allah bərəkət versin. Baxın əziz dostlar. Bu təzə bu ilki baldır. Yəni bu ilki may balıdır. Allah bərəkət versin. Baxın, buranı hal-hazırda toxuyub. Buranı baxın yavaş-yavaş xırda-xırda toxumağa başlayıb. Kim bu cür təbii ballardan, öz örmə şallardan istəsə 050 729 55 50 nömrəsi ilə əlaqə saxlaya bilər. Çatdırılma da ünvana qədər tam pulsuzdur. Diqqətinizə görə çox sağ olun. Zəhmət olmasa videomda maksimum bəyənək və yorum yazaq. Çox sağ olun.